dostlar. Bugün sizinle Azerbaycan dilinde Kur'an okuyacağım. Bismillahirrahmanirrahim. E, bugün hem size buradan surelere bakar. Size Meryem Suresini okuyacağım. 130. 3. Başlayalım. Mən bunu bir dəfə oxumuşam. Yəni çox gözəldir. Məniyəm surəsi Məkkədə nazil olmuşdur. 98-ci ayədir. Bismillahir-rahmanirrahim. Çaf hay ya insat. Ya rasulun. Bu sənin Rəbbinin öz qulu Zəkəriyyəyə olan mərhəmətinin xatırlanmasıdır. Zəkəriyyə Rəbbinə gizlicə dua edirdi. Dualvardığı zaman belə demişdi. Ey Rəbbim, artıq sümüyüm susdalmış, başım <coughs> ağaq bağarmışdı. Ey rəbbəm, səndən dua etmək üçün heç vaxt nağid olmamışam. Nə dua etmişəmsə, qəbul olunmuşdur. Mən özümdən sonra gələn qohum əqrəbəminə yirmə keçəcək əmə oğullarımı və digər varislərimi məsləkimin ləyaqətlə davam etdirməyəcəyindən qorxuram. Zövcüm də ki, qısqısıdır. Buna görə də məncə o öz dərəcəliğinden bir oğul bəle bəxş etdi ki, o həm Mənnə həm də Yaqubun nəslinə onlara lütf edilmiş peyğəmbərlə irs olsun ey Rəbbim. Həm də elə, elə et ki, öz əqidəsi, itiyəti və gözəl əxlaqı ilə Rızan sənin rızanı qazanmış olsun. Allahdan belə bir nida gəldi. Ey Zəkəriya, sən bir oğulla oğlun olacağı ilə müjdə verir ki, adı Yahyadır. Biz bu adı əvvəllər heç kəsə verməmişik. Zəkəriyyə dedi: "Ey Rəbbim, zövcüm doğmayan bir qadın, mən də qoca bədəndən düşmüş, sümüy sustlanmış bir kişiyəm. Mənim necə oğlum ola bilər?" Allah Cəbrailin dili ilə buyurdu. Dədiyim kimidir. Lakin Rəbbim buyurdu ki, bu işi görmək mənim üçün asandır. Necə ki, ilk əvvəl səni heç bir şeydən deyilcə yoxdan yaratmışam." Zəkəriyyə dedi: "Ey Rəbbim, mənim üçün ürəyin, ürəyim, ürəyim arxayın olsun deyə bu barədə bir əlamət müəyyən et." Allah buyurdu: əlamətin budur ki, sən sağlam üçün 3 gün, 3 gecə adamlarla danışa bilməyəcəksən. Nəhayət şəkər yeyən dili tutulduğu, ona danışmaq qadağan edildiyi üçün öz fürsəsini hamilə olduğunu başa düşdü və Allahın öz əhdi sadiq olduğunu bir daha əmin olub ona can dildən şükr etdi. Sonra zəçərlə məhərbətdən məbəddən öt cəmaatının qabağına çıxıb əl ilə onlara belə şərəf verdi. Səhər axşam Allahı təsdiq edib şəninin təriflərdi və namaz qaldı. <laughs> İndi 330-cu səhifədən 11 aya oxudum. Allah qəbul eləsin.